Ali Başkomandan, Prezident İlham Əliyevin rəhbərliyi ilə rəşadətli ordumuzun erməni faşizmi üzərində qələbəsindən sonra üçtərəfli bəyanatın şərtlərinə uyğun olaraq qanunsuz məskunlaşan ermənilərin Laçından çıxarılması dövlətimizin gücünün, qüdrətinin növbəti nümayişi kimi dəyərləndirilir. Qanunsuz məskunlaşdıqları yerlərdən çıxarkən ermənilərin evləri və meşə sahələrini yandıraraq yenidən vandalizm törətməsi isə qətiyyətlə pislənir. Onların aspektindən baxanda onlar onu özləri qazanmayıb, özləri tikməyib. Onlar onların dədələrinə, babalarına, köklərinə aid olmayıbdı. Kök çox önəmli faktordur. Biz öz dədə-baba torpaqlarımıza qayıdacağımıza bir an belə şübhə etmədik və o qədər əmin olduq ki, biz heç bir əşya götürmədən məcburi köçkün olaraq yola düşdük. Məcburi köçkünlük dövründə onlara hər tərəfli dövlət qayğısı göstərildiyini bildirən Laçınlılar, həm də ata-baba torpaqlarına qayıtmaq arzularını gerçəkləşdirdiyi üçün Prezident İlham Əliyevə minnətdarlıq ifadə etdilər. Birinci vitse-prezident Mehriban Əliyevanın onların problemlərinin həlli ilə bağlı gördüyü işlər dərin razılıq hissi ilə qeyd edildi. Mən özüm 2008-ci ildə könüllü olaraq Bakıda işimi, gücümü bıraxıb Ağcabədiyə, Taxta Körpüyə. Öz köçkün cəmaatıma xidmət etmək üçün gedən həkimlərdən biriyəm. Bugün bizim qarşımızda daha bir böyük missiya var. Biz Laçına qayıtmalıyıq. Qayıtmışıq, amma o şəhərə gedib o yerləşməliyik. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin böyük qayıdışa hazırlıq məqsədi ilə həyata keçirdiyi tədbirlər barədə görüş iştirakçılarına ətraflı məlumat verildi. Diqqətə çatdırıldı ki, məcburi köçkünlüyü başa çatan vətəndaşların könüllü, təhlükəsiz şəraitdə və ləyaqətlə doğma yurda qayıdışını təmin etmək üçün dövlətimizin başçısının tapşırığı ilə bütün lazımi tədbirlər həyata keçirilir. Unikal siyaset sahibi elə bir siyaset apardı ki, Cənab İlham Əliyev bir şəhid vermədən 2-ci Qarabağ müharibəsi dövründə Laçın Ağdam bir hissəsi Kəlbəcər azad oldu. Bunun hamısı 44 gün ərzində təsəvvürümüzə gətməliyik ki, Azərbaycanın 13 rayonunun ərazisi işğaldan azad olundu. Görüşdə qayıdışa hazırlıq və köçürülmənin təşkili ilə bağlı da fikir mübadiləsi aparıldı. Laçınlılar doğma yurda qayıdaraq onun sosial-iqtisadi inkişafına, işğalın fəsadlarının aradan qaldırılmasına tövbə verməyə, dağlar qoynundakı şəhəri dirçətməyə hazır olduqlarını bildirirlər. Rauf Məmmədov, ATV Xəbər.